Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Qəbələ şəhəri 18 yanvar yaxşı qar yağır. Gözəl qardaşlar, demək, götürürsünüz belə bir dənə boş 1 litrik qab. Kim arıqlamaq istər? Alma sirkəsindən götürüb bulasaz 10 xörək qaşığı. Sonra bura salırsınız. Belə bir dənə qoz boyda bax təmizlisi zəncəfil. Tövqdən kesib salırsınız bura. Bunun üstünü suyla doldurursunuz. 10 xörək qaşığı sirkə, zəncəfil töküb ağzına kimi qoyursunuz. Səhər, axşam bir yarım stəkan içilir. Yeməkdən qabaq bu nəyə köməkli? Bunu içəndə arıqlamaq çox sürətlə gedir. Hətta zəncəfil çox gözəl təsirli sirkədən arıqlamağa. Ən aşağısı 4 kilo, 5 kilo çəki verə bilirsiniz. Demək, yemişan sirkəsi də köməkli, demək, yuxarı təzyiq kimdə varsa çox gözəl köməkli, şəkər xəstələrinə, ən yaxşı xüsusən bir də ürək damarları üçün bunun çox gözəl fəaliyyəti var. Yəni yemişan bir nömrəli ürəyin dostudur. Bu da çaytikanın yağıdır, demək çaytikanın yağı da olur. Çaytikanın sokudur. Bundan 1 litr çaytikan sokuna 1 kilo bal qatılır. Bilədən çəkirsiniz, bunun üstündə bir 10 gün saxlayırsınız, yağı dibə çökür. Mədə bağırsaq sisteminə yaxşı kömək. Mədə xoraq, 12 barmaq bağırsaqda yara xoraq çox gözəl köməkdir. Bir də mövsüm baxsa kriplər gəlib. Bu kripdən yenə azad olmaqdan təri bax götürürsünüz bir dənə qoz boyda zəncəfil. Bura sarı bax belə bir dənə Şri Lanka darçını, bir dənə çubuq darçın salırsınız. Sonra bura tökülür demək. Bax belə təbii sarı kökdür bax formada. Bax formada təbii sarı köklərdir. 3 dənə, 4 dənə bundan salırsınız. Yarım çay qaşığı da mixəng. 2 xörək qaşığı da bura qatırsınız demək, gül xətmə. İçində limonla içirsiniz, bir də balla. Bax bu günkü kreplərdən qurtarırsınız. Bax bu da şam qozasının bəhməzi, şam qozasının bəhməzi, faringit, laringit, asma, asma, bronxit, göy öskürəklər üçün çox gözəl kömək eləyir. Yəni bundan istifadə edirsiniz. Səhər bir xörək qaşığı götürürsün bəhməz, bir xörək qaşığı adi su, bir xörək qaşığı limon suyu. Töküb səhər-səhər içirsiniz, yeməkdən əvvəl axşam yatanda. Bundan başqa belə bütün təbii ballarımız var, ramkada bal var, belə adi ballar var, süzmə ballar var. Yəni istəsiz müraciət edin, çatdırma da var. Bakıda İmperiya Şadlıq Sarayı yanı Dərnəgöl Qaraqarayev, Əhməddə McDonald'sın yanı. Sağ olun, var olun, qar yağır. Allah hamımızın canı sağ eləsin. Xəstələnməyin. Gəlin Qəbələ gözəldir. Bax belə mənzərə var, Qəbələdə qar yağır. Sağ olun.